Rusiya ilə ittifak bataqlığından Avropaya, Belarus xalqı ölkənin demokratikləşməsindən nail olacaq mı? Sovet Sosialist Respublikaları ittifakının yaranmasında, dünya birliyində mövcudluğu tarixində və Sovet İmperiyasının süquta uğramasında həm məkan, həm də iştirak baxımından həllici rol oynayan Belarus nə yazık ki son 28 ildə əsil müstəqilliyə həsrət qalıb. Bunun əsas səbəbkarı isə Belavezhskdə digər Slavyan dili liderlərlə imperiyanın süqutuna imza atan, Belarus müstəqillik qazananda respublikaya rəhbərlik edən Stanislav Şuşkeviçdən sonra, yəni 1994-cü ildən hakimiyyətə gəlmiş keçmiş kolxoz sədri Aleksandr Lukaşenkodur. Uzun illərdir ki Belarusa rəhbərlik edən Lukaşenkonun 28 il müddətində yürütdüyü daxili və xarici siyasət nə ölkəsinin beynəlxalq nüfuzuna, nə də xalqın rifahına xeyir verir. Əksinə onun daxili siyasəti ölkənin Sovet dövründəki sənayecə inkişaf etmiş aqrar respublika imicini saxlamağa, müstəqil dövlətin əsas atributu olan orduya etimadsız yanaşmağa, Rusiya ilə güya ittifaq yaratmaq adı ilə başqa dövlətin vasalına çevrilməyə yönəlib. Lukaşenko iqtidarının cəmiyyəti siyasət sizləşdirməyə yönelən avtoritarizmi təbii olaraq ölkə daxilində əks reaksiya doğurur. Daha doğrusu, uzun illərdə heç bir inkişaf və yeniliyin müşahidə olunmadı. Xalqın istəyinə zidd olaraq aparılan Rusiyanın yedəyində qalmaq siyasəti 80% etnik Belaruslardan ibarət olan ölkə əhalisini artıq bezdirib. Bütün bunlar azmış kimi koronavirus pandemiyası dövründə nəinki xalqın, bu dəfə bütün dünyanın, hətta Rusiyanın da xəbərdarlıqlarını qulaq ardına vuraraq öz iradəsini yeritməyə çalışan Lukaşenkonun 2020-ci ildə hərbi parad keçirməsi, dünya ölkələri qapandığı bir vaxtda seçkilərə getməsi Belarusların ayağa qalxmasını tətiklədi. Söhbət təbii ki 2020-ci ilin avqustunda keçirilən seçkilərdən sonra ölkəni bürüyən və 3 həftədən çox davam edən güc tətbiqi və kütləvi həbslərlə müşahidə olunan etiraz aksiyalarından gedir. Həmin etiraz aksiyaları güc tətbiqi yolu ilə yatırılsa da beynəlxalq müstəqil siyasi təhlilçilər tərəfindən təkcə Belarus tarixində deyil, bütün postsovet məkanında ən sivil və mədəni inqilab cəhdi kimi qiymətləndirildi. Qeyd edildiyi kimi həmin inqilab avtomat silahı ilə küçələrdə poz verən Lukaşenkonun avtoritar rejimi tərəfindən yatırılsa da, bütün dünya öyrəndi ki, küçələrə axışanlar ölkəni uçuruma aparan ekstremistlər deyil, sadə Belaruslardır və Belarus xalqı artıq köhnə qaydada idarə olunmaq istəmir. Həmin hadisələr və ondan sonra ölkədə aparılan müşahidələr onu göstərir ki, Belaruslar artıq Lukaşenko rejimindən qorxmur və hökumətin hərəkətlərini bəyənmədiklərini açıq şəkildə nümayiş etdirirlər. Bloger Sergey Tixanovski tərəfindən seçkilərdən əvvəl aparılan və sosial sorğu mahiyyəti daşıyan kampaniyada əhalinin qorxmadan və çəkinmədən hakimiyyətdən narazılığını ortaya qoya bildiyini göstərdi. Düzdür, bu kampaniya Tixanovskinin həbsi ilə nəticələndi. O, 2021-ci ildə 18 illik həbs cəzası aldı. Amma onun həyat yoldaşı müxalifətin lideri kimi 2020-ci ilin avqustunda keçirilən seçkilərdə iştirak etdi. Beləliklə, sonuncu prezident seçkilərində 70% səslə qələbə qazandığını iddia edən Svetlana Tixanovskayanın xarici ölkədə olmasına baxmayaraq, ona sosial şəbəkələrdə göstərilən dəstək sadə Belarusların mütəşəkkil hərəkət etdiklərindən və öz ölkələrindəki vəziyyəti dəyişməkdə istəkli olduqlarından xəbər verir. Bəs görəsən, siyasi hakimiyyətdən narazılıq Belarusun gələcəyi üçün nə vəd edir? Bu suala cavab tapmaq Rusiyanın Ukraynaya hücumundan sonra çox çətin olsa da, belə bir fakt danılmazdı ki, Lukaşenkonun gücü əsaslanan hakimiyyəti artıq çox zəifləyib. Onun xalqın narazılığının qarşısını almaq üçün hansısa məqsədyönlü tədbir görmək əvəzinə zorakılıq əlatması, dialoqdan çəkinməsi ölkə daxili vəziyyəti daha da gərginləşdirir. Vurğulandığı kimi, cari ilin fevralında Rusiyanın Ukraynaya qarşı işğalçılıq hərəkətləri bu əməliyyatlara qonşu Belarusun da cəlb edilməsi sadə Belarusların heç də ürəyincə deyil. Çünki son illərdə demokratiya yolunda xeyli məsafə qət edən Ukraynanın bu şəkildə cəzalandırılması, demokratik və inkişaf etmiş ölkələr siyasətinə qoşulmaq istəyən, Avropa xalqları ilə daha geniş əməkdaşlığa can atan Belarus əhalisində təbii narazılıq doğurur. Belə ki, Belaruslar Rusiyanın hərbi qüvvələrinin öz torpaqlarındakı mövcudluğundan artıq beziblər və onlar özlərinə heç bir adiyyatı olmayan müharibədə vuruşmaq istəmirlər. Digər tərəfdən, Ukraynaya qarşı müharibənin gözlənilənindən uzun sürməsi, üstəlik NATO-nun şərqə doğru genişlənməsi prosesində atılan yeni addımlar, Baltik ölkələrinin Rusiyaya, eyni zamanda Belarusa qarşı sanksiyalara tam dəstək verməsi, regionda vəziyyəti daha da gərginləşdirir, digər qonşu ölkələrlə münaqişə riskini artırır. Eyni zamanda Rusiyaya qarşı sanksiyaların birbaşa onunla ittifaq quran Belarusun iqtisadi vəziyyətinə də təsir göstərməsi, əhalinin sosial-iqtisadi durumunu daha da pisləşdirir. Onsuz da Avropanın bir hissəsi olduğu halda qonşu ölkələrə nisbətən ciddi iqtisadi sıxıntılar keçirən Belarusun, Ukraynadakı vəziyyətə görə düşdüyü durum xalqın həyat səviyyəsinə mənfi təsir göstərir.
Digər bir məqamı da xatırlatmaq yerinə düşər ki, bu vəziyyətdə nəyin bahasına olursa olsun, hakimiyyətini qorumağa çalışan Lukaşenko xalqın iradəsi əleyhinə olsa da, Belaruslu işğalçı koalisiyaya qoşmaqdan əl çəkir. Bu səbəbdən rəsmi Moskvanın təsirləri Belarus hakimiyyətinin qərar vermə mexanizmində əsas rol oynayır. Çünki Putin Rusiyası Lukaşenkonun öz xalqına qarşı güc tətbiq edən diktator imici qazandıran zorakı hərəkətlərindən faydalanmağa çalışır. Həmin imic Lukaşenkonun beynəlxalq münasibətlərdə sıfır səviyyədə olan nüfuzunu daha da aşağı salır və gələcəkdə baş tutacaq hər hansı beynəlxalq dialoq və danışıqlar prosesində rəsmi Minskin mövqeyini zəiflədir. Beləliklə artıq xalqın dəstəyindən məhrum olan Lukaşenko isə başqa çıxış yolu olmadığı üçün iqtidarının ömrünü uzatmaq naminə vaxtaşırı zigzagvari münasibətləri ilə qarşı-qarşıya gəldiyi Rusiyadan daha da asılı vəziyyətə düşür. Belarus xalqı isə ötən illərdə sübut etdiyi kimi demokratik dəyərlərə üstünlük verən Avropa xalqları ilə sıx inteqrasiya şəraitində yaşamaq üçün daha geniş əməkdaşlığa meyillidir. Uzun illərdə aparılan mübarizənin gələcəkdə hansı səviyyədə davam edəcəyi və Belarusda demokratiyanın nə vaxt bərqərar olacağı isə xalqın iradəsindən asılıdır.